yeryüzünde olan yegane nefesini öldürürler. İlahi, bu halde senin görüşüne gelirim. Ölümü mene mübarek et. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين Deyib bir zaman var idi İmam Hüseyin ağa balaca uşağı. Peygamber baxdı o uşağa, Ümmü Sələmiyə xəbər verdi. Dedi Ümmü Sələmə, bu uşağı görürsən, bu uşaq axırda Kərbəlada Allah yolunda şəhid olacaq. Mənim salavatım, selamım, bərəkətim, rəhmətim, cənnətim nazil olsun sənin bu mübarək evladına. Mənim peyğəmbərim, bax bu uşağın adı qalacaq Seyyid-i Şühəda. Xanım Zəhranın adını gətirdi. Məhlən məhla yəbnə Zəhran. Çağırdı, dedi Hüseyin heç elə bir batığı tanımırsan. Zeynəb üvəm. Bir çoruz lay lay, dəbərdim mehrinə gəhvarəsin. Zülfüm ilə xoş gedin halqində qal, həbbarəsin. Həbbaram şah. Gəldi kəndirin ağzını götürəndə gördü ilahi mən nə görürəm. Götürdü yaralı başı. Adın məhşər günü əl mülkədin qıl ədlin əmdimə. Yar baxır ağlama. Əgər Hüseyin Kürt evimdə də ağlayacaqsan, Ləvari Aslın ağlayacaqsan, ağlayacaqsan Zeynəb qəbirə, qeyd et hələ. Yazid fasık insandı, şaribul xəmr, onun günü içkiylə, şarabla, belə haram əməllərlə keçir. İmam Hüseyin əleyhissəlam Peyğəmbərin risalətidir. İmam Hüseyin əleyhissəlamı tanımaq, Allah tanımaqdır. İmam Hüseyin Allahın yeryüzündə höccətidir, Yazid şeytanın höccətidir. Yazid ilə İmam Hüseynin qarşı-qarşıya durmağı Allahla şeytanın müharibəsidir. İmam Hüseyin ağa həm gərək Əkbərdən keçə, həm gərək Əsqərdən, həm qardaşından, həm balası İmam Səccad potun içində yandı. Allah peyğəmbərlərin hamısından istədiklərin tək İmam Hüseyndən istədi. Sonra
Nuşidarudi dəmi neyzə bu xəncərdə öləm. Düşmərəm zində ələ, mən gərək əllərdə öləm.